Hörmətli vətəndaşlarım, növbəti kliksiyamızı da başlayırız. Cüngo, Cənubi Dəniz Aral yasaşını tamamladı. Amerika armiyası her zaman oruç kılıç təyyar torumuz dedi. Mavzalı xəbər, 2. ayının 22. günü Dovi Tor beti ilan kılın xəbər. Mündaq başladı. Reuters agentliği xəbər kılıp mündaq görsətdi. Cüngo, Cənubi Dəniz Aral yasab her bir qurulma quruşunu tamamladı. Bundaq aqibət və vəziyyət Prezident Trump hökuməti bir xəl sınaq bolub qaldı. Amerika Tinç Okean hərbi pilotu bundaq görsətdi. Cənubi dənizdə hərbi toqunuşqa təyyarlıb qoydu. Universal mətbuatla 2-nin 22-ci günü xəbər qılıb bundaq görsətdi. İsmini aşkarlaşını xalımağan bir nəfər Amerika əməldarı mündaq görsətdi. Cənubi dəniz takım aralarda 20-dən artıq quruluş tamamlış basışı kırdı. Bu quruluşla uzun müsafirlik raketa bazıları quruluşunu mu öz içi qalıdı. Bir neçə mütəxəssis mündaq görsətdi. Şinyan bu dərəcədə tərəqqi qilishi Cüngunun hərbi işlərini östürüşü deyib qorulışı mümkün. Prezident Trump saylam jarayonida Cüngo'yu izchil qattiq pozitsiya qo'llangan edi. G'arbiy Tinch okean doimiy komitetining yuqori darajali tadqiqotchisi Robert Manning mundoq ko'rsatdi. Bu ularning ya'ni Cüngo'ning Janubi dengiz birinchi sapni tizginlab egalik huquq talab qilish tirishchanligining bir qismidir. Gerçi Cüngo'nun talep bayanatı halkara Gaga Sot terpiden inkar kılıngan ya ki red kılıngan bulsun mu? Havai kurulaşkan bir hatarlık meselesi Tinç Okyan Tetkikat Mönbürü'nün müdiri Glossman bunda görsed. Cüngo'nun bu Cüngo'nun yakın kızın biri Arallan'ın herbileştiriş kuruluşunun birinci kadimidir. Cüngo Devlet Müdafiye Ministerlik bayanat ilan kılıp bunda görsed. Bu quruluşlar xalq işləri işiltiş üçün silinğan quruluşlardır. Amerika 7-ci skadronunun komandanı Joseph O'Coin 23-cü gün dəniz armiyasının qərb tərəf yığırdı bunda görsədi. 7-ci skadronunun əsləhələri və adamlarının səbtlənişi intayin mükəmməl. O'Coin bunda görsədi. Şöhbəsiz ki, zərur tepilğanda uruş qılışqa təyyarlıq qılıb qoyduq. Baş tabi Santiago Porto'a caylaşkan Amerika Armiyası 3. parxotla əter etdi. Burundun burun Tinç Okean yüzdü bir vasitə hərəkət qatnış atdı. 3. hərbi ətirətinin kumandanı Nora Teysin Qərbi Qırqaq yığını da mündaq görsün. Zörür tepilğanda o kumandallıq qılvatqan ətirətinin Qərbi Tinç Okean Rayında hərəkət qılıb atqan 7-ci skadronun hərəkətinə mazışıb hərəkət qılışığa tayyarlanıb qoyğanlığı da göstərdi. Tayşan mündaq göstərdi. Cənubi dənizin bir xəterlik işləri cəhətdə 7-ci skadron və Tinç Okean pilotunun komandanları bilən zıç həmkarlaşıb hərəkət fəaliyyətimizin birdək buluşunu kapalət ki qılmız. Qandaq 300 berdiğən bolsa, 3-cü ətirət naiti tez inkas qaytırdı. 7-ci skadronun komandaları Tinç Okean rayında 100 berdiğən hər qandaq işini masışıb bir tərəf qıldı, deyib göstərdi. Demək, hazır Cənubi dənizin vəziyyəti, yəni şünçilik. Bunda Qaraqanda 2-3 gündən beri Cüngo tərəfinin meydanında sel özgürlüş oldu, yumşab qaldı. Bayanatını mı qatlı kıldı yu, bayanatını kendi yani yumuşap kaldı. Yani iki gündük yani kandak özgürlüş oldu bunu görümüz. Bu Cənubi Dəniz'den o haberle. Anandakinin yakından beri bulup 3 gün ya 4 gün içi de Tor Betler'de ciddiyerek haberle ya ki mezmun tolu olarak olan haberle azıyıp kaldı. Buna sebebine animik elgin düşen gülü bombaydı. Şuna vatandaşlarımızla devamlı kuşuruşup durmuşuz.